92 və 95 benzin qarşıdırmısınızmı? Çoxdan bəli, indi yox, hal-hazırda yox. Niyə? Ona görə ki, qiymət düşüb, yenə heç qarşıdırmağa dəyməz. Mən ayın bir 10 gün tökürəm 92, bir 10 gün də tökürəm 95, qarşıdırıram onları. Niyə? No, 92-də bir balıca zəifdir, 95 güclüdə. Motorun işləməyində, divizor işləməyində kömək eləyir. Bəs benzini qarşıdırdıqda problemlə rastlaşmamısınız? Yox, heç vaxt. 92-95 qarşıdırmamışam. Niyə? O, mən biləni qarışmır o. O qarışmır, o tamam fəkir-fəkir şeylərdir onlar, qatqılardırlar. Qarışdırmamışam. Səbəbi niyə? Maşında fəsad yarana bilər? Valla, ehtiyac olmayıbdır. Yəni, 95 tökə biləcəyəm maşını sürməmişam, ona görə elə 92 ilə bəs olubdur. İstehsal ili yeni olan avtomobillərin əksəriyyəti ayı 92 ilə müqayisədə baha olan ayı 95 və ya premium oktanlı benzindən işləyir. Bu səbəbdən də bəzi sürücülər büdcəyə qənaət məqsədi ilə fərqli markalı benzinləri qarışdırır və nəticədə müxtəlif texniki problemlərlə üzləşir, günlərini avtoservislərdə keçirirlər. Əgər avtomobilin istismarı ayı 92 markalı benzinlədirsə, oktanı yüksək olan benzini, tutaq ki, ayı 95 benzinini qatmaq mümkündür, ola bilər. Amma istehsalçı oktanı yüksək olan, tutaq ki, ayı 95 markalı benzini tövsiyə edirsə, həmin avtomobilinin benzin bakına ayı 92 markalı benzin tökmək tövsiyə edilmir. İlk baxışdan, nəzəri baxdıqda, həmin ayı 92 markalı və ayı 95 markalı benzin bakda qarışır. Amma diffusiya prosesi bitdikdən sonra ilk növbədə oktanı az olan ayı 92 markalı benzin işləməyə başlayır. Daha sonra ayı 95 markalı benzin işləyir. Benzinləri qarışdırdıqda isti hava şəraitindən əlaqədar avtomobillərin yanma kamerasında temperaturun həddən artıq yuxarı olması müşahidə edilir. Bu isə Porsche-nləri yandıra, sorma klapanlarında problemlər yarada, eləcə də mühərrikin xaric etmə sistemlərində katalizatorlarda nasazlıqlara səbəb ola bilər. Mühərrikdə nasazlıq yaratmağından başqa sürücüyə narahatçılıq yaradacaq. Əsmə, çevikli olmayacaq maşında, sürətdə fərq eləyəcək, yanacaq sərfiyyatı artacaq. 95 oktanlı benzin istifadə olunması mühərriklərə 92 benzin tökəndə maşında dartınmalar, əsmələr əmələ gəlir və yanacaq sərfiyyatı çoxalır. Mühərriyə də zərər yetirir. Mütəxəssislərin sözlərinə görə, sürücülər yanacağa qənaət etmək istəyirlərsə, kiçik həcmli mühərriklə istehsal olunan avtomobil almalıdırlar. Əks halda, benzinin keyfiyyətini azaltmağından qənaət etdikləri pulu bir müddət sonra təmirə xərcləməli olacaqlar. Ələkbər Salih, Emin Tağıyev, Əmrah Mərdanov, Teleser.